Xəbər verdiyimiz kimi 31 martda Türkiyədə keçirilmiş bələdiyyə seçkilərinin nəticələrinə əsasən Cümhuriyyət Xalq Partiyasının namizədi Əkrəm İmamoğlu İstanbul Böyükşəhər Bələdiyyəsinin sədri seçilib. Siyasət dünyasında çox da tanınmayan İmamoğlu 1970-ci ildə Trabzonda dünyaya gəlib. Orta təhsilini məmləkətində bitirdikdən sonra İstanbul Universitetinin İngilis Dili Fakültəsində ali təhsil alıb. Magistraturanı isə həmin universitetin İnsan Resursları və İdarəetməsi ixtisasında oxuyub. İdmana sıx bağlılığı olan İmamoğlu Trabzonspor və Bəylik Düzü klubunun idarə heyətində yer alıb. Siyasi kariyerası isə 2008-ci ildən başlayıb. CHP-yə üzv olduqdan sonra 2009-cu ildə partiyanın Bəylik Düzü qəsəbə təşkilatının sədrliyinə təyin edilib. 2014-cü ildə isə qəsəbənin bələdiyyə sədri seçilib və 5 il bu vəzifəni icra edib. O, 2017-ci ildə İstanbul Böyükşəhər Bələdiyyəsinin keçmiş sədri Qədir Topbaş vəzifəsində istifadə verdiyi zaman CHP tərəfindən bu posta namizəd göstərilib. Lakin bələdiyyə məclisində keçirilən növbədən kənar seçkilər zamanı AKP-nin namizədi Mövlud Uysal qalib gələrək sədr seçilib. 18 dekabr 2018-ci ildə həmin vəzifəyə yenidən İmamoğlunun namizədliyi irəli sürülüb. Nəhayət ikinci cəhdində istəyinə nail olub. Belə ki, bu ilin 31 martında keçirilən səsvermədə 4.169.765 səs toplayaraq İstanbul Böyükşəhər Bələdiyyəsinin sədri seçilib. Xatırladaq ki, bugün İstanbul Ədliyyəsi Əkrəm İmamoğlunun sədrlik vəsiqəsini təqdim edib. 49 yaşlı siyasətçi daha sonra Mövlud Uysaldan vəzifəsini təhvil alaraq rəsmən işə başlayıb. Xatırladaq ki, Əkrəm İmamoğlu 24 ildir Dilək Qaya ilə evlidir, 3 uşaq atasıdır.